Arxa saytının verdiği məlumata əsasən Rusiyanın Ermənistanı silahlandırması ilk fakt deyil. Dağlıq Qarabağ münaqişəsi başlayandan bəri Rusiya Ermənistana müxtəlif sahələrdə dəstək nümayiş etdirib. Bu ilin iyulun 12-sindən etibarən Ermənistanın Azərbaycanla sərhəd rayonu Tovuz istiqamətində Azərbaycan ordusunun mövqeylərinə basqın cəhdləri uğursuzluqla nəticələndikdən sonra Rusiya dövriyyəyə girib. Rusiya dəstəyini başqa ad altında ifadə edib. Tovuz döyüşlərindən sonra Rusiya ilə Ermənistanın birgə hava hücumundan müdafiə sistemi çərçivəsində hərbi təlimlərə başlanması da bunun əyani sübutudur. Təlimlərə Tovuz döyüşlərindən sonra start verilməsinin üzərindən sükutla keçmək olmaz. Nəzərə alaq ki, Tovuz döyüşlərində dronların xüsusi çəkisi var idi. Xatırladaq ki, Azərbaycan ordusu dəfələrlə Ermənistan silahlı bölmələrinə məxsus pilotsuz aparatlar məhv edib. Bu haqda da ətraflı məlumatı arxa saytından əldə edə bilərsiniz.